Hazırda dünyada tüğyan edən fərqli və təhlükəli viruslar insanlarda daimi təşviş yaradır. Periodik, yəni təkrarlanan qorxu və narahatlıq hissi qeyri-müəyyənliyi olan adekvat reaksiyadır. Bu halda necə mübarizə aparmalıyıq? Amerika Təşviş və Depressiyası Sassasının bu vəziyyətlə mübarizə üçün əsas şüarı belədir. Müqavimət göstərdiyimiz düşüncələr yaddaşımıza həkk olur. Yəni təşviş hissi gəldiyi zaman onu dəf etmək üçün çalışanda bir o qədər dərin narahatlığa bürünürük. Bunun əvəzinə, qeyri-müəyyən situasiyadan qorxuram və buna görə də təşviş hissi keçirməyim normaldır, fikrinə gəlmək lazımdır. Bu his bir müddət sonra keçəcək, çünki mən problemin həlli istiqamətində çalışmağa başlayacağam, deyə düşünəndə, həm mövcud his bloklanmadan yaşanır, həm də beyin situativ vəziyyətin həllinə yönəlir. Bundan əlavə, araşdırmalar təşvişi biri ilə paylaşmağın, təklikdə yaşamamağın da xeyirli olduğunu vurguluyor. Daha bir üsul isə, indini yaşamaq cəhdi. Məsələn, özümüzə harda olduğumuzu, nə etdiyimizi, həmin gün havanın necə olduğunu, tox olduğumuzu, istədiyimiz zaman su içə biləcəyimizi səsli şəkildə deyirik. Gələcəkdə olan hal üçün narahatlıqdan çıxmağın ən yaxşı üsullarından biri də indinin təhlükəsiz olduğunu özünüzə sözlə səsli xatırlatmaqdır. Ürək döyüntüləriniz intensivləşirsə, bunu musiqi kimi qəbul edib dinlədikcə, tədricən ritmin səngidiyinin də şahidi olacaqsınız. Açıq havada olmaq və su içmək, su ilə əl-üz yumaq fenomenləri də təşvişi səngidir. Qapalı mühitdəsinizsə açıq havaya çıxın, dərindən 5 dəfə fasiləli nəfəs alın. Havaya çıxmaq ehtimalı yoxdursa, əllərinizi, üzünüzü, xüsusilə alın və boyun hissənizi ilıq su ilə yuyun. Suya toxunmaq da alınmırsa, bir neçə dəfə ayaq üstündə oturub qalxmaq kimi hərəkətlərini etmək, ümumiyyətlə hər hansı bir hərəkəti təkrarlamaq təşviş hissini azaldır.